Yəqin ki, ekranı və slaydı görürsünüz. Bəli, görünür. Əla. Bugünkü mövzumuz uşaqlarda xəstəliklər zamanı yaranan emosional vəziyyətlərdir. İlk öncə mən nədən başlamaq istəyirəm? İlk slaydımıza keçid eləyək. Uşaqlarda xəstəlik təkcə fiziki deyil, həm də emosional və psixoloji təcrübədir. Baxın, bu cümlə önəmlidir. Niyə? Çünki biz fizioloji ağrının nə olduğunu, yəni yetkin insanlar fizioloji ağrının nə olduğunu bilirlər. Və bədənimizin hər hansı bir hissəsində ağrı baş verəndə bu ağrının təxmini hansı orqana aid olduğunu başa düşürük və hansı həkimə müraciət etməliyik, hansı müalicələr ala biləriksə, təxmini təbii ki, həkim kimi olmasa da fikir yürüdə bilirik. Amma uşaqlar bunu edə bilmirlər. Aşağı hissədə belə bir yazı qoymuşam. Böyüklər xəstə olduqda vəziyyəti izah edə bilirlər və başa düşə bilirlər. Amma uşaq üçün xəstəlik, ağrı, iynə, ayrılıq, narahatlıq və bəzən də mən pisəm düşüncəsi deməkdir. Bütün bunların hamısını növbəti slaydlarda biz açacağıq. Biz fizioloji olaraq bizim bədənimiz ağrıyanda, bizə hansısa bir mesajı ötürəndə qeyd etdiyim kimi biz hara müraciət edəcəyimizi bilirik. Amma uşaqlar bunu edə bilmirlər. Lap çağalıq dövründə olan uşaqlar, məsələn 1 yaşa qədər hər hansı bir problemi varsa, təbii ki, hələ nitqi formalaşmadığı üçün bunu ifadə edə bilmir. Növbəti slaydlarda olacaq. Yaş dövrlərinə görə də biz uşaqların ağrılara, xəstəliklərə verdiyi emosional reaksiyalardan danışacağıq. Növbəti yaşlarda isə 3 yaşa qədər, 4 yaşa qədər uşaqlar xəstəlik keçirdəndə sözlə bədənlərinin haralarının ağrıdığını bildirirlər. Amma bunun nə üçün baş verdiyini izah etməkdə çətinlik çəkirlər. Xüsusilə uşaqlar üçün xəstəlik anlaşılmayan, qorxulu və məhdudlaşdırıcı bir hal kimi görünür. Bu normaldır. Niyə? Çünki yenə də qeyd edirəm, biz yetkin insanlar həyatı boyunca müxtəlif xəstəliklərdən belə deyək də əziyyət çəkir. Ən primitivi qrip götürək. Soyuq dəymədir, baş ağrısıdır və s. olur. Və artıq növbəti dəfə biz qrip olanda, növbəti dəfə soyuq dəymə olanda hansı tədbirlər görəcəyimizi bilirik. Amma düşünün ki, 30 yaşında bir insan və 3 yaşında bir uşaq. 3 yaşında bir uşaq toplam həyatı boyu sadəcə 4 dəfə, 5 dəfə qrip keçirdə bilər. Və hər dəfə onun üçün bu fərqli bir təcrübədir. Növbəti slaydı keçid edəcəm. Xəstəliklərin növləri. Bu olduqca vacibdir. Xəstəliklər qısa müddətli və uzun müddətli olur. Qısa müddətli xəstəliklərə soyuq dəymədir, qripdir. Bunu nümunə olaraq yazmışam. Uzun müddətli xəstəliklər, xroniki xəstəliklər, diabetdir, asmadır, ürək çatışmamazlığı, onkoloji xəstəliklər və s. aiddir. Qısa müddətli xəstəliklərdə uşaqlar çox da narahatlıq keçirtmirlər. Yenə də qeyd edim, əgər qrip olublarsa, növbəti dəfə qrip olanda bunun nə demək olduğunu başa düşürlər. Amma düşünün ki, bir uşağa, 6-7 yaşında bir uşağa ürək qüsuru diaqnozu qoyulur və yaxud da onkoloji xəstə olduğu bildirilir. Yəni, bundan sonra onun həyatı tamamilə dəyişir. Yəni, bu mən xəstələndim, sağaldım kimi bir hal deyil. Burada isə uşağın həyat ritmi, onun məktəbi və sosial münasibətlərində tamamilə dəyişikliklər yaranır. Uzun müddətli emosional gərginlik, özünə inam itkisi, bəzən isə hətta depressiyaya qədər gedib çıxır. Bu xəstəliklər uşaqlarda hansı emosional durumlar yaradır? Kədər, qəzəb, qorxu, tənhalıq, günahkarlıq və ümid itkisi. İndi bunların hər biri haqqında ətraflı olaraq danışacağıq. Məsələn, burada ilk olaraq qorxunu qoymuşam. Uşaqlarda xəstəlik zamanı qorxunun yaranması normaldır. Bu yetkin insanlarda belə olur. Yetkin insanlar, yəqin ki, ətrafımızda belə bir insanlar var. Onlarda hər hansı bir simptomlar müşahidə edirsiniz və həkimə göndərə bilmirsiniz. Niyə? Çünki qorxurlar.
Qorxurlar ki, onlara hər hansı bir diaqnoz qoyulacaq və bu diaqnozdan sonra həyatlarını necə davam elətdirəcəklərini bilmirlər. Yəni, onu ağıllarına belə gətirmirlər. İndi düşünün ki, belə bir diaqnozlar kiçik yaşlı uşaqlara qoyulur. Və uşaqlarda qorxular daha çox həkimlərdən, iynə, dərman və valideynlərdən ayrı qalmaq situasiyalarında yaranır. Və bunun da əsas günahkarı bilmədən bunu edən valideynlərdir. Yəni, bu proses necə baş verir? Yenə də siz öz ətrafınızda və yaxud da qohumlarda, qonşularda yəqin ki, müşahidə etmişsiniz. Uşaqları həkimlərlə qorxudurlar və yaxud da uşağı iynə ilə qorxudurlar. Bax, özünü yaxşı aparmasan, həkim gəlib sənə iynə vuracaq. Özünü yaxşı aparmasan, yadına gəlir, biz həkimə keçmişdik. Yenə də səni həmin həkimin yanına apararam kimi cümlələrlə uşaqda qorxunu yaradırıq. Və biz uşaqlara xəstəlikləri izah etməkdən çəkinirik. Təbii ki, burada qısa müddətli xəstəliklərdən söhbət getmir. Uzun müddətli xəstəliklər əsasən onkoloji xəstəliklərdir, ürək çatışmamazlığıdır, böyrəyində problem yaranma və s. kimi xəstəliklərdir. Valideyn olaraq biz uşaqlarımızdan gizlədirik onların xəstəliklərini və onlara ümid veririk. Yaxşı olacaq. Sabah sən yaxşı olacaqsan və yaxud da 2 gün döz, 2 gündən sonra yaxşı olacaqsan. Növbəti slaydlarda biz danışacağıq bu haqda. Sadəcə olaraq bir giriş etmək istədim. Valideynlər mütləq uşağın diaqnozunu, həkimin dediklərini onun özünə də bildirməlidirlər. Uşaq hansı xəstəliklə mübarizə apardığını bilməlidir. Və bu xəstəlik necə yaranır, niyə yaranır, onun müalicəsi nədir? Bütün bunlar haqqında onun məlumatı mütləq olmalıdır. Niyə olmalıdır? Məsələn, dedik ki, uzun müddətli xəstəliklərdən biri var uşağa, bu diaqnoz qoyulub və yenə də qeyd edirəm, valideyn deyir ki, 2 gündən sonra hər şey yaxşı olacaq, 2 gündən sonra sənin ağrıların olmayacaq və yaxud da bir həftə bu iynələr sənə vurulsun, tutam ki, xəstəxanadadırlar, biz evə gedəcəyik və bir də heç vaxt geri qayıtmayacağıq. Amma bütün bu proseslər təkrarlanır və təkrarlandıqca bir neçə aydan sonra uşaq yenə də xəstəxanaya getməlidir, terapiya almalıdır, dərmanlar qəbul etməlidir. Uşaqda valideynə qarşı inamsızlıq yaranır. Axı, anam mənə söz vermişdi ki, biz bir də xəstəxanaya qayıtmayacağıq. Axı, atam mənə demişdi ki, biz bu iynələr sənə vurulsun, bir həftədən sonra sənə iynə vurulmayacaq. Və uşaqda yaranan bu inamsızlıq sonradan özünə qapanmaya qədər gətirib çıxarda bilir. Kədər və tənhalıq. Bu, əsasən məktəb dönəmində olan uşaqlara aiddir. Dostlarını görə bilməmək, sevdiyi məşğuliyyətlərdən uzaqlaşmaq. Təbii ki, yəni 6 yaşa qədər, məktəbə qədər dönəmdə də uşaqlarda bu kimi hallar rastlanılır. Yəni onlar bəzi xəstəliklər var ki, biz bilirik ki, həkimlər icazə vermirlər uşaqların həyətə çıxmağına və yaxud da evə başqa bir insanların gəlməyinə, bu infeksiyanla bağlı olduğu üçün uşaqlar evdə yalnız ailə üzvləri ilə təmasda olmalı olurlar. Daha sonra qəzəb, dərmanlar, yataq rejimi və qadağaların olması uşaqlarda qəzəbin yaranmasına səbəb olur. Günahkarlıq hissi, mən özümü pis apardım, ona görə xəstə oldum. Baxın, günahkarlıq hissinin yaranması, necə ki, qorxuları qeyd elədim, əsasən bu da valideynlərdən asılıdır. Bunu şüurlu şəkildə valideynlər etmir. Bəzən qəzəbləndikləri üçün uşağın hər hansı bir xəstəliyi yoxdur. Məsələn, sən ağladığın üçün biz avtobusa gecikdik və yaxud da sən düzgün geyimi seçmədiyin üçün bayaqdan tutam ki, hansı ayaqqabını seçəcəksən, ona qərar vermədiyin üçün biz gecikdik, avtobusa gecikdik, mən işə gecikdim, sən bağçaya gecik. İstəmədən biz uşağa nə yüklüyürük? Bizim gecikməyimizin səbəbkarı sənsən. Biz uşağı günahlandırırıq. Və sonra belə bir hadisə olanda
Uşaq xəstələnəndə və uşağa çətin diaqnozlardan birini qoyanda uşaq özünü günahlandırır. Deməli, mən nəyisə düz eləməmişəm ki, xəstələnmişəm. Bunu adi hallarda da biz görə bilirik. Məsələn, boşanma proseslərində. Boşanma prosesi baş verəndə uşaqlar özlərini günahlandırırlar. Mən özümü pis apardığım üçün atamla anam ayrılır. Burada bu slayddadır mı, yoxsa aşağı hissədədir? İndi onu qoyacağım mən. Yəni, uşaqlar hər şeydə valideynlə bütün olduqlarını, bütün kimi hiss edirlər özlərini. Və valideynlərin başına gələn hər bir hadisədə özlərini günahkar bilirlər. Və ümid itkisi. Uzun müddətli xəstəliklər keçirən uşaqlarda daha çox rast gəlinir. Yəni, bayaq da qeyd elədim, biz uşaqlarımıza ümid veririk. Hər şey yaxşı olacaq. Bu iynələr bitsin, bu dərmanlar bitsin, sən yenidən məktəbə qayıdacaqsan və yaxud da həyətdə uşaqlarla oynamağa başlayacaqsan, bağçaya gedəcəksən və s. Və qeyd elədiyim kimi, bəzən olur ki, həkimlər uzun müddət, aylarla uşaqlara evdən çıxmağa icazə vermir. Bu, təbii ki, onların bildiyi qaydalarda niyə bunu etmirlər, hansı infeksiyalardan uşaqları qoruyurlar, bu həkimlər tərəfindən valideynlərə izah olunur. Və valideyn həkimin üstündən keçərək, həkimin dediyi sözün üstündən keçərək uşağa ümid verirsə ki, gələn həftə biz səninlə gəzməyə gedəcəyik, parka çıxacağıq və yaxud da mən səni molla aparacağam. Biz bilirik ki, parklardır, mollardır, əsasən xəstəlik keçirən uşaqları daha çox bu yerlərə həkimlər icazə vermirlər, çünki infeksiya mənbəyidir. Və biz onlara söz verdikcə və bunu edə bilmədiyimiz müddət ərzində uşaqlarda ümid itkisi formalaşmağa başlayır. İndi fərqli yaşlarda xəstəliyə verilən reaksiyalar haqqında danışmaq istəyirəm. İlk öncə anadan olandan 3 yaşa qədər. Anadan olandan 3 yaşa qədər olan uşaqlar biz bilirik ki, 1 yaşında, yaş yarımında valideyn, ana uşağın yemək rejimidir, onun yatmaq rejimidir. Yavaş-yavaş, yəni bu müddət ərzində oturuşdura bilir daha çox. Və bu dönəm ərzində uşaqda xəstəlik formalaşanda, xəstəlik yarananda hər şey alt-üst olur. Uşağın ağlaması daha çox olur, uşaqda yuxu pozuntusu yaranır, yemə pozuntusu və ayrılıq qorxusu. Niyə ayrılıq qorxusunu burada qeyd etmişəm? 3 yaşa qədər uşaqlarda, xüsusən ana ilə emosional bağın möhkəmləndiyi dönəmdir. Əgər bu yaşda bu eksperimentlə də təsdiq olunub, bu dönəmdə valideynlərindən, xüsusən anadan uzaq qalan uşaqlarda sonrakı yaş mərhələlərində emosional inkişaf tamamlanmır. Yəni, uşaqlar xronoloji olaraq yaşları getsə də emosional yaşları geri qalır. 0-3 yaş aralığında valideynləri ilə sıx emosional kontaktda olan uşaqların ümumiyyətlə ətrafla, tanıdığı, tanımadığı insanlarla emosional reaksiyaları, yaradılan situasiyalara verdikləri reaksiyalar daha güclü olur. Nəinki bu yaşda qopuqluq yaşı. Məsələn, ola bilər ki, uşaq dünyaya gələndən sonra ana bəzi xəstəliklər keçirilir və ona görə bir müddət uşaq, məsələn, 1 il, il yarım uşaq nənənin yanında qalmalı olur və yaxud da dayə ilə bir yerdə qalmalı olur. Bu, emosional bağ tamamlanmır. Emosional bağ tamamlanmadığı üçün növbəti yaşlarda, məsələn, 4-6, 7-12, hətta yeniyetməlik dövründə 13-18 yaşında keçirilən xəstəliklər daha ağır olur. Və 4-6 yaş. 4-6 yaşda aqressiya, qorxu, mən pisəm düşüncəsi və tibbi personala qarşı etirazlar olur. 0-3 yaşda bu kimi etirazlar olmur. Təbii ki, yəni uşaq iynədən çəkinir və yaxud da həkimlər, bunu da yenə də dönə-dönə qeyd edirəm, səbəbkarı biz oluruq. Yəni, uşağı qətiyyən həkimlərlə, uşağı iynələrlə qorxutmaq olmaz. Səhəri gün hər hansı bir problem yarananda, biz həkimə müraciət edəndə, valideynlər daha çox, məsələn, ən sadəsini deyək, diş həkimi, uşağı diş həkiminə apara bilmirlər. Niyə? Çünki vaxtikən hər hansı bir vəziyyətdə uşağı qorxudublar, bəlkə özləri də unudurlar.
İynələ qorxudublar, səni həkimə aparacaqla qorxudublar və yaxud da özləri həkimə gediblər və uşaq sadəcə valideynin yanında iştirak edib. Sən də, məsələn, meyvə yeməsən, sən də sup içməsən, sən də brokoli yeməsən, səni də həkimə gətirəcəklər. Sən də həkimə gəlməli olacaqsan kimi fikirlər irəli sürmüşük. Və 4-6 yaşda mən pisəm düşüncəsi formalaşır. Mən xəstələndim və mən xəstəxanada yatıram. Bu deməkdir ki, mən anamın, atamın istədiyi kimi övlad ola bilmirəm. Daha sonra 7-12 yaş aralığı narahatlıq, kədər, məktəbdən uzaq qalma qorxusu və dostlardan uzaqlaşma qorxusu. 7-12 yaş kiçik məktəb dövrüdür. Bu dönəmdə uşaqlar dostluqlar qurmağa başlayırlar. Və birdən-birə təsəvvür edək ki, 8 yaşında, 10 yaşında dostluqdur, yoldaşlıqdır, bu kimi düşüncələri yeni-yeni qavrayan bir uşaq tamamilə təhsil mühitindən uzaqlaşır. O aylarla xəstəxanada qalmalı olur və yaxud da evdə müalicə almalı olur, dostlarına xəyanət etmiş kimi düşünür özünü və yaxud da hansısa bir maraqları olur. Məsələn, rəsm sahəsinə bir maraq olur, məşğul ola bilmir bununla. Özünü bir növ əksik kimi hiss eləməyə başlayır. 13-18 yaş artıq yeniyetməlik dönəmidir. Yeniyetməlik dönəmində verilən reaksiyalar isə nisbətən daha fərqli olur. Qəzəb, müstəqilliyin itməsi, bədən görüntüsünün narahatlığı və gələcək narahatlığı. Burada xüsusən bədən görüntüsünün narahatlığının üzərində durmaq istəyirəm. Uzun müddətli xəstəlikdən əziyyət çəkən uşaqlar, biz bilirik ki, bəzən uşaqlar çəki itirirlər və yaxud da dərmanlardan çəki alırlar. Bu, onların dərisinə təsirini göstərir, saçlarına təsirini göstərir. Onlar daha çox fiziki ağrıdan daha çox bunu düşünürlər. Mən məktəbə qayıdanda, məsələn, saçlarım qısa olacaq, uşaqlar necə reaksiya verəcəklər? Və yaxud da mən çox çəki almışam, uşaqlar buna necə reaksiya verəcəklər? Və yaxud da əksinə çox arıqlamışam. Bu dönəmdə artıq biz bilirik ki, uşaqlar özləri üçün yol çizməyə başlayırlar. Kim olacam sualının cavabını axtarırlar. Biri deyir ki, mən həkim olacam və bu istiqamət üzrə işləyir. Biri deyir ki, mən müəllim olacam, bu istiqamət üzrə işləyir. Aylarla sevdiyi məşğuliyyətdən uzaq qalan yeniyetmələr artıq mən gələcəkdə kim ola bilərəm ki, sualını verirlər özlərinə. Yəni uzun müddətdir mən özümlə məşğul ola bilmirəm. Bu onlarda çox böyük narahatlığa səbəb olur. İndi isə ailə haqqında biraz danışacağıq. Uşağın emosional vəziyyəti valideynin reaksiyasından çox asılıdır. Əgər valideyn panik və narahatdırsa, uşaq da özünü təhlükədə hiss edir. Əgər valideyn sakit və izahlıdırsa, uşaq da daha rahat olur. Deyə bilərik ki, gözümün qarşısında epilepsiya keçirdən bir uşağımın yanında mən necə sakit ola bilərəm? Əgər bu ilk dəfədir baş verirsə və valideyn heç bir xəbəri yox idi ki, tutam ki, uşağın beynində ocaq var, o nə zamansa epilepsiya yarada bilər, epilepsiya səbəb ola bilər və s. Təbii ki, anidən belə bir hadisə baş verəndə və yaxud da qızdırmadan uşaq sudurğa keçirdir. Valideyn aşırı çox narahat olur, nə reaksiya verəcəyini bilmir, özünü itirir. Tez evdə başqa insanlar varsa onları çağırır, qonşuları çağırır, zəng eləməyə çağırır, çalışır, təcili yardıma zəng edir. Bir tərəfdən istəyir ki, yanında kimsə olsun. O uşağına dəstək verdiyi anda ona kimsə dəstək olsun. Və uşaq bütün bunları görür. Və valideynin həddindən artıq panika keçirdiyini görən uşaq düşünür ki, yəni mənimlə ciddi nəsə baş verir. Yəni mənim bədənimdə ciddi bir proses baş verir ki, anam bu qədər narahatdır. Yox, əgər biz ona bu bir neçə dəfə təkrarlanırsa, məsələn, epileptik tutma artıq 2-ci, 3-cü, 4-cü dəfə təkrarlanırsa və valideyn bilir nə etmək lazımdır. Təcili yardım gələnə qədər hansı proseslərdən keçir, bunu artıq bilir, belə deyək, biraz təcrübəlidir və sakit tərzdə bunları edirsə, uşaq özünü müdafiə olunmuş və rahat hiss edir.
Çünki o da əmindir ki, onun anası, atası artıq nə etmək lazım olduğunu bilir. Yox, biz panikaya düşəndə uşaq özü də narahat olur. Narahat olmağa başlayır ki, mənimlə nə baş verir ki, mənim valideynlərim belə bu qədər həyəcanlanırlar. Uşaqlar valideynlərin hisslərini öz hissləri kimi qəbul edirlər. Ananın sakit səsi, atanın qucağı bəzən ən güclü dərmandır. Bu cümləni niyə əlavə etmişəm? Bəzən uşaqlar xəstələnir, xüsusən uzun müddətli müalicə alan uşaqlarda. İndi biz bu mərhələlərdən danışacağıq. Valideynlər daha çox nə edim, necə edim? Biz bilirik ki, bəzi proseslər, prosedurlar var ki, onlar həddindən artıq çox maliyyə istəyir valideynlərdən. Və bu maliyyəni gecə və gündüz də düşünürlər, onu əldə etmək üçün çalışırlar. Uşağın iynələrini, dərmanlarını, hər şey edirlər, amma unudurlar. Uşağın yanında oturmaq, onunla söhbət eləmək, onu qucaqlamaq, bu xəstəlik periodunda onunla ünsiyyətə girməyi unudurlar. Necəsən sualını verirlər, amma gerisini gətirmirlər. Bunun səbəbi nədir? Ümumiyyətlə uşaqlıqdan övladı bağçaya gedən, övladı məktəbə gedən valideynlər varsa, yəqin ki, təsdiq edərlər. Əksəriyyətimiz nəyi soruşur? Bugün neylədiniz? Nə öyrəndin? Məsələn, uşaq deyir ki, sinif yoldaşım məni vurdu. Sən neylədin? Sən ona nə cavab verdin kimi sualları veririk. Unuduruq. Sən nə hiss etdin sualını verməyi unuduruq. Biz uşaqların öz emosiyalarını sərbəst olaraq ifadə etməsini bir növ bloklayırıq. Bloklama səbəbi də yenə də deyirəm, yəni bunu şuurlu şəkildə etmirik. Sadəcə dönəm-dönəm bu belə gəlir. Əgər valideyn tərəfindən soruşulmayıbsa, təbii ki, ana, ata da bunu bilmir ki, bunu bu cür etmək lazımdır. Yəni, övladdan bunu soruşmaq lazımdır. İlk olaraq övladına diaqnoz qoyulan valideynlər nə edirlər? İnkar edirlər. Həkim səhv edir. Bəlkə də kifayət qədər analiz verməmişik. Başqa bir həkimin yanına getmək lazımdır. Beyin reallığı qəbul etmək istəmir. Artıq elə diaqnozlar var ki, həkim bir qan analizi götürməklə təbii ki, bu diaqnozu qoymur. Müxtəlif analizlər istəyir və burada valideynlər şübhələnirlər. Niyə? Niyə həkim məndən dəfələrlə uşağın analizlərini istəyir? Niyə eyni analizi təkrar-təkrar verdirir mənə? Çünki elə diaqnozlar var ki, onları birdən-birə bir analizlə təyin etmək çətindir. Və dediyim kimi, reallığı qəbul etmir, inkar edir, ola bilməz. Yəni, mənim övladımda bu diaqnoz ola bilməz. İkinci mərhələ isə qəzəb mərhələsidir. Burada nə başlayır? Günahlandırma. Valideyn özünü, məsələn, ana özünü, həyat yoldaşını, öz anasını, atasını, həyat yoldaşının anasını, atasını, genetikasını günahlandırır. Hətta, məsələn, həyat yoldaşının uzaq qohumlarında araşdırır ki, hər hansı bir xəstəlik var idi, günahlandırır özünü ki, niyə bunu vaxtında öyrənmədin? Niyə bu insanla ailə qurdum ki, mənim övladımda da bu xəstəlik yarandı? Təkcə genetikanı deyil, həkimləri də günahlandırır. Uşağına səhv diaqnoz qoyduqlarını düşünürlər. Və əsas sual, niyə mənim uşağım? Bu tip diaqnoz qoyulan bütün valideynlər demək olar gözünə verir. Niyə mənim uşağım? Niyə ona bu diaqnoz qoyulmalıdır? Üçüncü mərhələ isə razılaşma mərhələsidir. Razılaşma mərhələsində artıq dəfələrlə analizlər verilir, fərqli həkimlərlə məsləhətləşilir, onlardan konsultasiyalar alınır və artıq valideynlər övladlarının diaqnozunun təsdiq olunduğunu görürlər və alternativ üsullar axtarmağa başlayırlar. Övladlarına necə kömək edə bilərlər? Bu proses, baxın, valideynlərin qəbul etməsidir, inkarıdır, qəzəbidir, depressiyasıdır. Bu təkcə fizioloji xəstəliklərdə deyil. Eyni zamanda uşaqlara qoyulan digər diaqnoz, məsələn, bugün autizm spektr pozuntusu diaqnozu qoyulan uşaqlar var. Hansılar ki, bəzən valideynlər gecikirlər. Uşağa diaqnoz qoyulur 4 yaşında, 5 yaşında və yaxud da elə vaxtında müraciət edən valideynlər.
Onların özündə də bu proseslər gedir və alternativlər axtarırlar. Yaxşı həkim axtarmağa başlayırlar, yaxşı terapevt axtarmağa başlayırlar. Ən yaxşı dərmanlar, ən yaxşı müalicə üsullarını axtarırlar. Dördüncü depressiyadır. Valideynlər uzun müddət axtarışda olduqları üçün övladlarına necə kömək edəcəyini düşündüyü elementar düşünmək belə insanı yorur. İndi təsəvvür edək ki, xüsusi övladı olan və yaxud da bir ay bundan əvvəl diaqnozunu öyrənən valideyn üçün gecə-gündüz bunun haqqında düşünmək necə çətindir. Və emosional çökmə yaşayır valideyn. Uşağının əvvəlki kimi olub-olmayacağını düşünür, özünü yetərsiz hiss edir. Bu anda mən nəyi vurğulamaq istəyirəm? Valideynlər xüsusilə belə hallarda özlərini kənara qoyurlar. Əsasən övladları üçün yaşamağa başlayırlar. Biz bilirik ki, bu faiz deyə bilməyəcəm, amma çox faizdə Azərbaycan ailələrində bu belədir. Övlad dünyaya gələndən sonra ana, ata əksərən özünü ikinci plana qoyur. Əsas övladdır, övladın sağlamlığıdır, onun təhsilidir. Hər şeyin onun üçün yaxşı olmağını istəyirlər. Və bu hallarda xüsusi övladı olan valideynlər 2 qat, 3 qat bunu edirlər. İynələr, həkimlər, dərmanlar, axtarışlar, xəstəxanalarda yatmaqlar, oradan çıxıb terapevtlərə getmək və s. Valideyn özünü unudur. Öz istirahətini, öz mental sağlığını unudur. Özünlə vaxt keçirmir. Əvvəl hansısa bir maraqları var idisə, o maraqlar məsələn kitab oxumaqdır, rəsm çəkməkdir, musiqiyə qulaq asmaqdır. Bunların heç birini etmir. Niyə? Çünki mən özümə vaxt ayıraramsa, bu vaxtı övladımdan oğurlanmış kimi qəbul edirlər. Halbuki bu belə olmamalıdır. Baxın, bu depressiya mərhələsində olan emosional çökməni yaşamamaq üçün valideynlər mütləq özlərinə vaxt ayırmalıdırlar. Təbii ki, deyə bilərik ki, kənardan danışmaq asandır. Xüsusi övladı olan bir ailənin içərisində olmaqsa tamam başqadır. Amma 6 ay, 8 ay, 1 il, 2 il valideyn dözəcək. Ondan sonra isə belə deyək ki, dağdan aşağı yuvarlanmağa başlayacaq. Çünki nə fiziki sağlamlıq, nə emosional sağlamlıq buna imkan verməyəcək. İmkan verməyəcək və valideynlər unudurlar ki, onlar sağlam olmasalar, istər emosional cəhətdən, istər fiziki cəhətdən, müəyyən bir vaxtdan sonra övladlarına yetə bilməyəcəklər. Mütləq valideynlər özlərinə vaxt ayırmalıdırlar. O istirahətləridir, o maraq dairədir. Əgər evdə sizə kömək edən başqa bir insan varsa, tutalım ki, nənə var evdə, baba var və yaxud da uşağın dayəsi varsa, bu nisbətən həmin valideynlər üçün yüngüllükdür. Ən azından qadınlar, yəni ana ümumiyyətlə rəfiqələri ilə görüşdür və yaxud da sevirdi konsertlərə getməyi, teatra getməyi, özünə bunu qəbahət bilir, mən getsəm nə deyəcəklər? Övladı xəstə olan bir ana bunu etsə nə deyəcəklər? Ümumiyyətlə, biz başqaları nə deyər düşüncəsini çox önəmsiyirik. Və buna görə də özümüzü nəinki ikinci plana, üçüncü, dördüncü plana atırıq. Daha sonra gəlir 5-ci mərhələ. 5-ci mərhələ isə qəbul etmədir. Vəziyyəti olduğu kimi qəbul edir valideynlər. İkinci mərhələdə niyə mənim uşağım sualını verən valideynlər burada indi nə edə bilərəm, indi nə etməliyəm ki, övladım üçün ən yaxşısı olsun sualını özlərinə verirlər və bunun üçün araşdırmağa başlayırlar. Burada xüsusən nəyi qeyd etmək istəyirəm? Maddi durum. Xəstəlik müəyyənləşənə qədər ailənin bir büdcəsi var və bu büdcə bölünür. Məsələn, uşaqların əyləncəsidir, evin kommunal xərcləridir və s. və s. Diaqnoz qoyulan uşaqlarda artıq bu ciddi maliyyə istəyən bir haldır. Və evin büdcəsinin 50-60% uşaqların dərmanlarına, onların müalicəsinə gedir. Və bu maddiyyatın bölünməsi də önəmlidir. Təbii ki, maddiyyatı yüksək olan ailələr həm uşağın
Hani biz birazdan oyun terapiyasından da danışacağıq. Bütün bunları tənzimləməyə daha rahat edə bilirlər. Maddi durumu nisbətən aşağı olan valideynlər isə biraz çətinlik çəkirlər. Daha sonra nəyi qeyd edəcəyəm? Uşağın yanında onun xəstəliyi haqqında danışmaq. Mən nə edəcəm? Əsasən də bu maddi durumla bağlıdır. Dərmanların pulunu hardan tapacam? Müalicənin pulunu hardan tapacam? Niyə bunlar mənim başıma gəldi? Baxın, uşağı ünvanlamırıq, amma uşaqda günahkarlıq hissi yaradırıq yenə də. Uşaq başlayır fikirləşməyə, bax mən xəstə olmasaydım, indi atam bu sualları özünə verməzdi. Pulu hardan tapacağını fikirləşməzdi. Ona görə də uşağın xəstəliyi ilə bağlı olan bütün məsələlər, yəni maddi məsələlər, onun iştirakı olmadan müzakirə edilməlidir. Valideyn öz qorxusunu idarə edə bilməməsi uşağa keçir. Valideynin möhkəm görünmək cəhdi bəzən uşağın duyğusunu rədd edir. Bu nə deməkdir? Sənə heç nə olmayıb. Sənin heç nəyin yoxdur. Hər şey yaxşıdır. Tezliklə sən sağalacaqsan. Biz bu sözləri deməklə uşağa onun xəstəliyinin emosional olaraq yaşamağına icazə vermirik. Uşağa yüklüyürük ki, sənin heç bir şeyin yoxdur, sən sağlamsan. Halbuki o hal-hazırda müalicədədir. Hər gün bu uşağa sistem qoşulur, hər gün bu uşağa tibb bacısı gəlir iynə vurma, amma biz ona deyirik ki, səndə heç bir şey yoxdur. Hər şey yaxşıdır, sən düzələcəksən. Ən yaxşı dəstək forması real olan, amma sakit izah ediləndir. Uşağa heç nə olmayacaq demək əvəzinə bu iynə biraz ağrıdacaq. Amma mən buradayam demək daha çox güvən yaradır. Uşağı aldatmaq olmaz. Məsələn, tibb bacısı girir içəri, uşaq başlayır ağlamağa. Yox, yox, ağlama, sənə iynə vurmayacaq, mənə iynə vuracaq. Yalan danışdı o uşaq. Tibb bacısı iynəni hazırlayır və uşağa doğru yönəlir. Biz nə edirik? Məsələn, sənə iynə vurmayacaq deyəndə uşağın stressini aşağı salırıq. Uşaq güvənir bizə ki, anam dedi ki, bu iynə sənə vurulmayacaq, deməli mənə vurulmayacaq. Amma tibb bacısı uşağa deyəndə ki, gəl, qolunu aç, mən bu iynəni sənə vuracam deyəndə anidən uşağın stresi yüksəlməyə başlayır. Və biz bilirik ki, stres immun sistemini necə zəiflədir. Xüsusən uzun müddətli xəstəliyi olan uşaqlarda immun sisteminin necə vacib olduğunu da bilirik. Təkcə bu xəstəliklə bağlı deyil, hər kəs üçün bu immun sistemi vacibdir. Və stresin necə zərərli təsirləri olduğunu çox yerdə oxumuşuq və çox yerdə də görmüşük. Növbəti slayda keçid edək, fizioloji və emosional əlaqə. Uşaqlarda bədən və duyğular çox bağlıdır. Yəni, emosional gərginlik fiziki simptomları gücləndirə bilir. Uşaqlarda psixosomatik reaksiyalar başlayır. Yəni, hər gün onlara iynə vurulanda, hər gün məsələn, terapiya üçün həkimə aparmalı olursunuz. Bu müddət ərzində onlar psixosomatik reaksiyalar verirlər. Baş ağrıları başlayır, ürək bulanması başlayır, mədə ağrıları başlayır. Çünki qorxurlar. Və biz onlara situasiyanı düzgün izah etmirik. Və bayaq da qeyd etdiyim kimi, stres immun sisteminin zəifləməsinin, belə deyək də, əsas düşmənidir stres. Qorxu və gərginlik ağrını daha güclü hiss etdirməyə səbəb olur. Fizioloji, onsuz da bu uşaq fiziki olaraq ağrı çəkir. Onun ağrıları var. Biz onu strese salmaqla, yəni aldatdıq onu, dedik ki, tibb bacısı sənə iynəni vurmayacaq, mənə iynəni vuracaq və anidən uşağı stresə saldı və onun fizioloji ağrıları daha çox baş qaldırır. Uşaq qorxanda bədəni reaksiya verir. Əgər qorxusu azaldısa, bəzən ağrı da azalmış olur. İndi oyun və ifadə üsullarından danışacağıq. Xüsusən ən başdan başlayaq. Uşaqlar məktəbə başlayanda belə biz nə deyirik? Onların oyuncaqlarını yığırıq və sən artıq məktəblisən, dərs oxumalısan deyirik. Oyundan məhrum edirik uşaqları. Bu düzgün deyil. Uşaqların oyun yaşı var və oyundan ayrılmağı uşaqlar özləri müəyyənləşdirirlər. Yəqin ki, ətrafınızda görmürsünüz, uşaq deyir ki, mən artıq bu oyuncaqla oynamayacağam, bunu xalam oğluna verə bilərsən, bunu əmim uşağına verə bilərsən və yaxud da əgər bu istiqamətlə maraqlanırsınızsa, tutan ki, oyuncaqlarını uşaq evlərinə verə bilərik deyən uşaqlar var. Uşaq özünü tam hazır hiss edəndə öz oyuncaqlarından ayrılır.
Xəstəlik zamanı isə biz oyun terapiyasından xüsusən istifadə etməliyik. Təbii ki, məsələn, uşağın qızdırması 40 dərəcədir, heç başını qaldıra bilmir, oyuncaqları tökürük qarşısına ki, gəl oynayaq, bu heç bir effekt verməyəcək. Amma evdə müalicə alan uşaqlar var və yaxud xəstəxanada müalicə alan uşaqlar var. Onlarla yüngül oyunlar oynaya bilərik. Bir də onu qeyd edim ki, xəstəxana otaqları, xüsusən uşaqlarla işləyən xəstəxanalarda və yaxud da uşaq bölümləri rəngli olmalıdır. Uşaqlar içəri girəndə o rəngləri mütləq görməlidirlər. Biz xüsusən diş həkimlərinin otağında buna daha çox rast gəlirik. Maraqlı divarda rəsmlər olur, fərqli onların vəsaitləri olur. Uşaqların diqqətini cəlb edə bilirlər. Bu təbii ki, bütün uşaq xəstəxanalarında olmalıdır. Və fərqli oyunlar, yüngül oyunlarla təbii ki, uşağın diqqətini yayındırmaq olur. Və nəyi unutmamalıyıq? Uşaqlar oyun vasitəsilə onları nə narahat edirsə, onu bizə göstərirlər. Uşaqlar oyun oynayanda, xüsusən məktəbə qədər dövrdə, yəni 6 yaşa qədər, 7 yaşa qədər olan dövrdə fikir versəz, onları nə narahat edirsə, onun haqqında danışırlar. Məsələn, bacı-qardaş arasında hər hansı bir xoşa gəlməz halları olub, mübahisə ediblər və başlayırlar kuklalarını götürüb, sən niyə məni vurdun? Axı sən düz eləmədin və yaxud da sən cəzalısın. Bu günləri sən qardaşını vurmusan. Bu tip oyunlar oynamalı. Və xəstə olan uşaqlar, diaqnozlu uşaqlar öz oyunlarında bunu göstərirlər. Bugün biz səninlə həkimə gedəcəyik. Həkim sənə iynə vuracaq. Narahat olma, burada qorxulu heç bir şey yoxdur kimi oyunlar oynayırlar. Rəsm və hekayə terapiyası. Uşaq öz xəstəliyini çəkərək və danışaraq emosiyasını boşalda bilər. Mütləq rəsm terapiyasından və yaxud da bildiyiniz hekayələri dəyişərək istifadə edə bilərsiniz. Əl işləri və musiqi diqqəti ağrıdan uzaqlaşdırır. Əgər uşağın buna marağı varsa, rahatlıq yaradır uşaqda. Oyun uşağın dilidir. Yəni, xüsusən psixoloqlar, əgər psixoloqda olmusunuzsa, uşaq psixoloqunda və yaxud da filmlərdə, müxtəlif videolarda görmüsünüzsə, birbaşa oturub uşaqla, yəni yetkin psixoloqları kimi deyirlər, oyunlar oynayırlar. Niyə? Çünki uşaqları psixoloqlar daha çox oyunlarla müalicə edirlər. Birbaşa uşağa demək ki, bu düzgün deyil, bunu belə etməməlisən, heç bir effekt verməyəcək. Daha çox oyun vasitəsilə uşaqlarla işlənilir. Müəllim və məktəbin rolu. Xəstəlikdən sonra məktəbə qayıdan uşaqlarda sosial uyğunlaşma çətinlikləri ola bilər. Özünü geridə qalmış hiss edə bilər. Bu, həm tədrisdən, eyni zamanda sinif yoldaşlarından hər hansı bir hadisələr baş verir, xüsusən yeniyetməlik dövründə mənim xəbərim yoxdur, mənə də danışın və s. kimi hallar nəzərdə tutulur. Müəllimin empatik yanaşması çox önəmlidir. Geri qalan, tədrisdən geri qalan uşaqlar, sən onsuz da bu dərsləri bilmirsən və yaxud da birdən-birə bu tapşırıqların hamısını vermək ki, bir həftə ərzində edib gəlməlisən, o uşağı stresə salacaq. Biz bilirik ki, bəzi xəstəliklər var ki, onlar təbii ki, müalicə olunur və ondan sonra uşaqlar yenidən öz sosial həyatlarına qayıdırlar. Həkimlər valideynlərə nə deyir? Bacardığınız qədər uşaqları stressdən uzaq saxlayın. Uşaqların tədrisdən geri qalması, tədris materiallarını tam olaraq mənimsəyə bilməməsi belə onları stresə sala bilər. Uşağa dərs yox, diqqət lazımdır. O özünü yenidən qrupun bir hissəsi kimi görməlidir. Qardaş-bacı reaksiyası. Əgər uşaq təkdirsə, yəni ona diaqnoz qoyulan uşaq təkdirsə, belə problemlər yaşanmır. Yox, ailədə məsələn, gəlin düşünək ki, 3 uşaq var, onlardan birinə diaqnoz qoyulur. Valideyn istəsə də, istəməsə də diaqnozlu övladına daha çox vaxt ayırır. Onun dərmanlarıdır, onun terapiyasıdır, onun həkimə aparılmasıdır. Bütün bunlar vaxt aparır. Digər uşaqlarsa nisbətən ikinci planda qalır. Və bunu görən uşaqlarda xəstə olan uşağa qarşı aqressiya yarana bilər. Təbii ki, bunun üçün nə etmək lazımdır? Uşağa, digər uşaqlara vəziyyəti izah etmək.
Yenə də burada valideynin üstünə gücü düşür. Xüsusi övladla işləmək və eyni zamanda sağlam övladla işləmək bu özü çox fərqlidir. Sağlam övladla işləyən valideynlər niyə bunu etdikləri, yəni xüsusi övlada niyə çox vaxt ayırdıqlarını izah etməlidirlər. Və digər uşağa ayırdıqları vaxtın ən azından 50-60%-ni digər övladlarına da ayırmalıdırlar. Burada qeyd etmişəm. Sağlam bacı-qardaşlar özlərini kənarda qalmış hiss edirlər, ailənin diqqətinin azaldığını düşünürlər, hətta qısqanclıq və günahkarlıq hissi yaşayırlar. Baxın, uşaq sağlamdır, heç bir problemi yoxdur. Biz onda günahkarlıq hissi formalaşdıra bilərik və uşaq nəyi düşünür? Məsələn, qardaşım xəstə olduğu üçün ona daha çox diqqət ayırırlar. Kaş mən də xəstə olaydım ki, atamla anamın diqqəti mənim üstümdə daha çox olardı. Ailənin bir uşağa yönələn qayğısı digəri üçün laqeydlik kimi görünə bilər. Növbəti slayd həkim və tibb personalının davranışı. Həkim səmimi, sadə dil işlətməsi uşaqda qorxunu azaldır. Biz bilirik ki, yetkin insanlarla, terminlərlə danışanda belə onlar çətinlik çəkirlər. Elementar resept yazırlar həkimlər. Xəttə əgər həkimin bizim oxuya biləcəyimiz kimi deyilsə, bu belə bizi narahat edir ki, həkim burada nə yazıb ki, mən bunu oxuya bilmirəm. İndi düşünün ki, həkim 6 yaşında bir uşaqla terminlərlə danışır. İynəni izah edir, bu iynəni sənə vurulacaq, çünki bu orqanda bu proses baş verəcək. Yox, sadə dillə izah eləməlidir. Həkim otağının mühiti, bayaq da qeyd elədiyim kimi, rənglərdir, oyuncaqlardır. Bunlar olmalıdır ki, uşaq belə deyək, qapalı bir yerdə olduğunu hiss etməsin. Uşağa qərar prosesində az da olsa söz haqqı vermək olar. Məsələn, əvvəlcə hansı iynəni vurmağını istəyirsən və yaxud da dərmanı mı qəbul edək, yoxsa iynəni mi vuraq? Və iynə vurulanda, məsələn, tibb bacısı gələndə valideynlərdə nəyi müşahidə etmişik daha çox? Valideynlər mimikaları ilə sanki iynə onlara vurulurmuş kimi olurlar və bu da uşaqda qorxu yaradır. Niyə anam belə elədi? Niyə anam sanki mimikasını dəyişdi burada? Axı mən ağrıdıram. Deməli, bu pis bir şeydir ki, anam bu cür reaksiya verir. Psixoloqun işi. Xəstə uşaqlarla işləyən psixoloqlar emosional tənzimləmə, oyun, relaksiya texnikalarını öyrədirlər. Bu, psixoloq təkcə uşaqla işləmir, eyni zamanda valideynlə işləməlidir. Burada sosial işçilərin də rolu önəmlidir. Sosial işçilər daim valideynlərlə təmasda olmalıdır, onların motivasiyadan düşməməsi üçün kömək göstərməlidirlər. Və psixoloqlar uşaqlarla işləyən zaman, xüsusən dediyim kimi uzun müddətli xəstəlikləri olan uşaqlarla işləyən zaman ümid yaratmalıdırlar. Ümid nə ilə bağlıdır? Yəni, bugün məsələn, sən bugün sağalacaqsan deyə bilmərik. Sən sağalandan sonra artıq sonranı planlaşdırmağa başlayır. Nələr edə biləcəyini, hansı sahələrə yönələ biləcəyini ona izah edə bilər. Və maariflənmə həm valideyn, həm uşaq, həm müəllimlər üçün olduqca vacibdir. Düzgün məlumat qorxunu azaldır, məlumatsızlıq isə onu artırmış olur. Xəstə olan uşağın nəyə ehtiyacı olur? Diqqətə, qayğıya, sevgiyə, dəstəkləməyə, qucaqlanmağa və səbr. Qucaqlanmaq və səbrin üstündə xüsusilə dayanmaq istəyirəm. Bayaq da qeyd elədim. Bəzən valideynlər bunu unudurlar. Uşağı qucaqlamağı, uşağa dəstək verməyi unudurlar. Və müəyyən bir vaxtdan sonra səbirsiz olmağa başlayırlar. Uşaq ananı çağıranda, məsələn, xəstəliyin ilk dönəmlərində ana tez reaksiya verdiyi halda indi gəlirəm, gözlə və yaxud da özündən asılı olmadan aqressiv reaksiya verməyə başlayır. Bu da bayaq qeyd elədiyim kimi əsasən ananın özünün yuxu, yemə vərdişi, istirahəti və s. pozulduğu üçün daha çox müşahidə edilir. Bu qədər. Mən öz təqdimatımı bitirdim. Əgər sualları olan varsa, mən indi keçid edəcəm. Suallarınız varsa, suallarınızı ünvanlaya bilərsiniz.
Axşamınız xeyir. Axşamınız xeyir. Sual vermək istəyirəm qızımla bağlı. Elə bil ki, mənim qızım xəstələnəndə, xəstəxanaya gedəndə, yəni iynə vurulanda ürək getmə kimi hallar yaşayır. Çox vaxt olur. Nə qədər sakitləşdirməyə çalışsaq da bu özündən asılı olmayaraq təkrarlanır. Adi qrip olduğu halda sanki qorxur ki, öləcək. Bu qorxular içində yaşayır. Yəni evdə ondan başqa 2 bacı da var. Onlar elə deyillər. Onlar daha cəsarətlidirlər. Çoxlu qorxuları var. Məsələn, mən bu qorxuları yəni istəmişəm ki, aşsın, amma düzdür, tam əvvəlki kimi deyil. Şükür Allaha nisbətən düzəlib. Yəni xəstəxanaya çox yolumuz da düşmür. Dediyiniz kimi, mən iynə uşağı qorxuzmamışam, amma olur da kənardan qorxucular. Biraz hiperaktiv uşaqdır, danışqandır, səs-küy salan uşaqdır. Ola bilər ki, kimsə deyib elə fərqində olmamışam. Mən istəyərəm ki, kömək edeyim ona. Ki, yəni təkcə xəstəxana ilə bağlı yox, xəstə olanda ölməyəcəyini, hər kəs xəstələnə bilər kimi şeylərdə mən ona elə sözlərlə təsir eləmək istəyirəm ki, o qorxularını aşsın. Və bir də yatanda, gecə vaxtı yatanda deyir ki, məsələn, yatıram bəzən, hamımız yatırıq da, xəbərimiz olmur ki, kim necə yatır. Yatanda bəzən görürəm ki, üzüm düşüb yastığa və boğuluram. Və özümü ayılda bilmirəm deyə tez ağlıma pis şeylər gətirirəm ki, mən qorxum yuxudan ayılım. Bu kimi şeylər deyir. Yəni ki, onun bu düşüncələri məni narahat edir. Yəni bu mənə maraqlı olar ki, bunun üçün nə edə bilərəm? Teşekkür ederim. İlk önce dediğiniz korkular çok ciddi korkulardı. Neden yaranır, niye yaranır? Belə deyim ki, onun kökünə inmək lazımdır. Məsələn, siz dediniz ki, burada təkcə təbii ki, iynə ilə qorxutmaqdan biz danışmırıq. Ola bilsin ki, hər hansı bir ölüm baş verib və uşaq onu görüb. Xüsusən uşaqlara daha çox təsir eləyir onların tanıdığı insanlar, məsələn, babadır, nənədir, bibidir, bu insanların ölümü. Və yaxud da qonşuda ölüm halları olarsa, siz qeyd elədiniz ki, sizin digər övladlarınız da var. Ümumiyyətlə, uşaqlar temperament tipinə görə də fərqlənirlər. Temperament tipləri fərqli olur və uşaqların hər biri individualdır. Əgər bir ailədə 5 uşaq varsa, eyni anda hadisə baş verir, 5 uşağın hərəsi ona fərqli cür reaksiya verəcək. Eyni reaksiyanı göstərməyəcəklər onlar. Bu təbii ki, onların təcrübələrindən də asılıdır. Bu valideynlərin verdiyi reaksiyadan asılıdır. Sizin dediyinizdə əsasən sizin övladınızda ölüm qorxusu da var. Ölüm qorxusu niyə yaranır? Məsələn, dediniz ki, digər uşaqlarda yoxdur. Nədən yaranır? Niyə o ölməkdən qorxur? Və ola bilsin hansısa bir filmə baxır, hansı bir cizgi filminə baxır və yaxud da onun yanında nəsə də. Bugün biz bilirik ki, sosial şəbəkələr baxmayaraq ki, uşaqlar istifadə etməməlidirlər, istifadə edirlər. Orada bəzi videoları görürlər, hətta orada açıq-açıq belə uşaqlara izah olunmuş, göstərilir. Məsələn, bu dünyadır, başqa bir dünyadır, ölüm olandan sonra nə olacaq, hansı hallarda insan ölə bilər. Bunları detalına qədər izah edirlər. Bu belə uşaqlarda qorxu yarada bilər. Sizin dəstəyiniz övladınıza nədə ola bilər? Məsələn, dediniz ki, ürək tutması olur. Bu, müəyyən bir vaxtdan sonra keçə də bilər və yaxud da hər zaman onunla qala bilər. Həkimə getməmişdən əvvəl niyə gedir və orada hansı proseslər olacaq? Onu izah etməlisiniz ona. İzah edirsinizsə və siz düşünürsünüz ki, mən tamamilə izah edim, deməli nəyisə ötürürsünüz. Mütləq onunla danışın. Mütləq, bax, dedi ki, hər kəs yatandan sonra mən başımı balışa qoyandan sonra elə bilirəm ki, boğulacağam. Bu, uşaqda ümumiyyətlə nəfəs problemi varmı? Ola bilsin, qrip olanda biz bilirik ki, uşaqlarda bəzən nəfəs ala bilmirlər. Başı həqiqətən də balışa düşəndə boğulmağa başlayır. Ondan sonra bu qorxu yaranır. Amma ölüm qorxusu həqiqətən də, yəni ciddidir və bu mütləq izah edilməlidir deyəndə, məsələn, siz ona izah edirsiniz ki, sən uzun hələ uşaqsan, sənin ömrün daha uzun olacaq, hələ sən məktəbi bitirəcəksən, ali məktəbə gedəcəksən. Valideynlər bunu izah edirlər, amma bununla tam olaraq uşaqdan ölüm qorxusunu aparmaq olmur.
ən yaxşısı, daha yaxşısı mütləq psixoloqa müraciət eləmək, onunla bərabər çalışmaqdır. Başqa suallar olan varmı? Əslində psixoloqa müraciət eləmişdi. Yəni bu ölüm qorxusu kimi başqa bir mənfi xüsusiyyətlər var idi. Şükür Allah onları düzəltdik. Amma qoşulmaq istəmədiyi üçün psixoloq da dedi ki, məcbur etmək olmaz, öz istəyi ilə olsa daha yaxşı olar. Ona görə də dayandırdıq. Hı -hı. Yəni artıq siz onun özü ilə danışın. Bax, bu hallar səni narahat edir. Bunu mütləq biz həll eləməliyik. Həll eləmək üçün də təbii ki, valideyn, sən və psixoloqla paralel eləyəcək. Nə vaxt özünü hazır hiss eləsən, mənə bildir. Həmin o psixoloqa yenidən müraciət edin. Yenidən müraciət edin və yenidən terapiyalara başlayın. Niyə? Çünki uşağa bildirin ki, bu səni özünü daha çox narahat edir. Sən çox narahat olursan bütün bu. Məsələn, gecə yatmaqda bir problemin olur və yaxud da cüzi bir şeyləri ölümlə bağlayırsan. Və bu mövzularda uşaqla danışmağa çəkinməyin, onunla danışın. O sizə nə sual versə, əgər bildiyiniz bir istiqamətlə bağlıdırsa, mütləq ona cavab verin. Yəni, birdən deyərəm hər hansı bir travmalar, birdən deyərəm hər hansı tutam ki, stressə düşə bilər. Yox, o soruşursa, ona maraqlıdır. Bir də onu qeyd edəcəm ki, siz əgər bu informasiyanı ona verməsəz, o başqa bir yerdən o informasiyanı əldə etməyə çalışacaq. Ona görə ən yaxşısı elə sizinlə onun dost olmağıdır, sizinlə görüşməkdir və təbii ki, psixoloqla paralel olaraq işləməyinizdir. Çox sağ olun. Buyurun. Başqa sual varmı? Məndə var idi. Buyurun. Deməli, mənim tez-tez panik atakım olur. Sualım bununla bağlıdır. Görəsən, dərman müalicəsi panik ataka gərəkli bir şeydirmi, yoxsa psixoterapiya ilə keçib getməlidirmi və yaxud da tamamilə iradə ilə mi bağlıdır? Və səbəbi ən çox nə ola bilər? Əslində rejimim ağır keçir, həm işləyirəm, həm tələbəyəm. Bilmirəm, yorğunluq, daxili stres, həyəcan. Buna nə səbəb ola bilər bu dərəcədə çox olmağına? Panik atağın yaranma səbəbləri fərqlidir. Amma təbii ki, yenə də qeyd edəcəm, siz yetkin bir psixoloqa mütləq müraciət etməlisiniz. Uzun müddət olmaya bilər. Məsələn, 1 ay, 2 ay, 3 ay ərzində sizi panik atak tutmur. Ondan sonra elə bir yerdə, elə bir şəraitdə tuta bilər ki, siz burada necə reaksiya verəcəyinizi bilməyə bilərsiniz. Mütləq yəni işləməlisiniz psixoloqla. Artıq o zaman psixoloq sizi yönləndirəcək. Dərman müalicəsi lazımdırmı, lazım deyilmi? Yəni hansı hallarda istifadə etməlisiniz? Məsələn, mən indi siz dərman qəbul etməlisiniz və yaxud etməməlisiniz, bunu deyə bilmərəm. Çünki sizdə hansı səviyyədədir, onun şkalası var, onu təyin etmək lazımdır. Ondan sonra artıq yenə də qeyd edirəm, sizin öz şəxsi psixoloqunuz onu müəyyənləşdirəcək. Panik atağın tutma səbəbləri isə, məsələn, siz özünüz də qeyd elədiniz ki, sizin rejiminiz ağırdır. Təbii ki, bunun da öz təsiri ola bilər. 19 yaşım var. Bəli. Rejimin ağır olmağı öz təsirini burada təbii ki də göstərə bilər. Amma mütləq gözləməyin. Bizim ümumiyyətlə bir Azərbaycanlı psixologiyamız var. Hər şey son həddə çatdıranda biz Bəli. Ona görə gözləməyin, indidən başlayın, araşdırın, sizə uyğun olan, sizin yaşadığınız əraziyə yaxın olan və yaxud da təcrübəsinə güvəndiyiniz bir psixoloqla mütləq yola çıxmağa çalışın. Ətrafımda ya da yaşadığım ərazidə elə bir psixoloq yoxdur, amma onlayn axtara bilərəm. Olar, onlayn da təbii ki, eləyə bilərsiniz, heç bir problem yoxdur. Yəni, onlayn seanslardır, üz-üzə seanslar kimi də müsbət nəticələr verə bilir. Və bu panik ataklar elə gün olur, 2 dəfə, 3 dəfə gecə yuxuya getməmişdən qabaq qarabasma deyirlər. Yəqin ki, bilirsiniz. Bəli. İnsan, yəni mən özümdən misal götürürəm. Elə bir vəziyyətə gəlirəm, əlimi belə göyə qaldıra bilmirəm, nə mama çağıra bilirəm, nə ata, dilim tutulur. Belə 10 dəqiqə, 15 dəqiqə onun təsiri altında qalıram.
Sonra heç nə olmamış kimi yuxuya gedirəm. Bilmirəm şuuraltı təsiridir, nədir? Çözə bilmirəm. Yox, yəni sizin dediyiniz ümumiyyətlə yəni ciddi bir problemlərdir. Onları tutam ki, bunu qarabasmanla və yaxud da belə deyək də gözə görünməz qüvvələrdir və s. onlarla bağlaya bilmərik. Bizim beynimiz bəzən bizi qoruyur. Biz bunun fərqində belə olmuruq. Beyin bizi qoruduğu üçün bəzi metodlardan istifadə edə bilər. Amma yenə də qeyd edirəm, bunun daha da dərinlərinə enməsinə icazə verməməlisiniz. Yəni yaşınız da əl verir buna ki, fərdi olaraq belə deyim ki, terapiyanı götürəsiniz. Sadəcə yenə deyirəm, yəni mən burada hər şeyi izah edə bilmirəm, amma mütləq siz psixoloqa müraciət edin. O sizə hansı yoxlanışlardan keçməlisiniz, onların hamısını qeyd eləyəcək. Başa düşdüm. Çox sağ olun. Siz sağ olun. Burada bir sual var. Mənim sinifimdə ürək qüsurlu şagird var. Onunla necə davranmalıyam? Mütləq müəllimlərimiz valideynlərlə məsləhətləşməlidir. Uşağın dərmanları, tutam ki, hansı saatlarda uşaq dərmanları qəbul edir. Ürək qüsurlu bir uşaqdır, tutam ki, onda ümumiyyətlə ürək keçmələri olurmu? Və yaxud elə uşaqlar olur ki, Sual yazmışam orada, onun cavabını deyirik. və yaxud da onlar həyəcanlanır, məsələn, onlara həyəcan olarmı, olmazmı? Bəzən olur ki, məsələn, qrup işləri olur. Uşaqlar orada aktiv iştirak eləmək istəyirlər. Onlara hansısa bir tapşırıqlar verilir. O tapşırığı həll eləməkdə ola bilsin özgüvəni aşağı bir uşaqdır. İstəyir cavabını versin, amma cavab vermədə çətinlik çəkir. Neyinir? Başlayır stres keçirtməyə. Başlayır stres keçirtməyə, əlləri tərləməyə başlayır, həyəcanlanmağa başlayır. Mütləq ürək qüsurlu uşaqların valideynləri ilə müəllimlər daim kontaktda olmalıdır. Yəni hansı situasiyalarda uşağa siz necə davranırsınız? Bunu birinci valideyndən soruşmalıyıq. Daha sonra həmin bu cür tapşırıqlar olanda elementar uşaq lövhə qarşısına çıxır. Ürək qüsurlu bir uşaq dərsə cavab verir və biz nə etməliyik? Biraz ona köməklik göstərməliyik ki, o çox həyəcanlanmasın və yaxud da çox narahatlıq keçirtməsin. O çox stres yaşamasın ki, məsələn, ürək tutmasıdır və s. bunlar sinifdə olmasın. Bu proses sinifin daxilində baş verəndə digər uşaqlara da öz mənfi təsirini göstərəcək. Məsələn, onların gözü qarşısında sinif yoldaşları yerə yıxılsa və yaxud da tutam ki, sudurğa keçirsə, epileptik tutma keçirilsə, ümumiyyətlə bunların hamısı nəzərə alınır. Nə nəzərə alınır? Uşaqla düzgün münasibət, yəni həmin uşaqlar, elə uşaqlar var ki, davranış pozuntusudur. Baxmayaraq ki, ürəyində hər hansı bir problem var, davranış pozuntusudur. Biz onlara daim cəza verə bilmərik və yaxud da onların üstünə qışqırmaq, onları digər uşaqlardan fərqləndirmək, bunu edə bilmərik. Bir gün, 2 gün, 3 gün heç bir reaksiya verməsə də növbəti gün onlar reaksiyalarını göstərə bilər, əsəbləşə bilərlər. Belə uşaqlara həddindən artıq çox əsəbləşmək olmaz. Yəni bütün bunlar nəzərə alınmalıdır. Növbəti sual, mənim 2 yaş 5 aylıq oğlum var, cümlə qurmağı bacarmır. Sizcə normal bir şeydir, söz bazasını yeni artırır. Amma 1 yaş olanda dediyi bir çox sözü bir müddətdən sonra itirdi deyə bilmədi, yenidən deməyə başlayır, amma cümlə qurması yoxdur. Artıq 2 yaş 5 aylıq uşaqlar, özünüz də qeyd etmişsiniz, sərbəst olaraq cümlə qurmalıdır. Nəyi götürdün, nəyi qoydun suallarda? Məsələn, mən almanı götürdüm, şkafın üstünə qoydum. Qısa nağıl olaraq sizə danışmalıdır. Siz o nağıllardan sual verəndə kim getdi, hara getdi? Təbii ki, niyələr, təxəyyül hələ formalaşmadığı üçün niyələrə tam cavab verməyəcək. Kim getdi? Məsələn, ayı getdi, hara getdi, orada neynədi? Bu kimi suallara cavab verməlidir. Əgər tək-tək sözləri varsa və cümlə qurmursa, çox ehtimal ki, nitq ləngiyməsidir. Və yaxud da, əgər əlköyən bir uşaqdırsa, onun dediyi nitqə bənzəyən sözləri siz başa düşürsünüzsə, nitq tənbəlliyi belə ola bilər. Mütləq ondan istəyin, düz qursun, sözləri düzgün istifadə etsin, yerində istifadə etsin sözləri. Tək-tək sözlərlə istifadə eləyəndə çalışın ki, onu başa düşməyəsiniz. Ki, o məcbur
məcbur qalsın, bazada olan sözlərdən cümlə qurmağa başlasın və təbii ki, söz birləşmələrini keçid eləsin, ondan sonra da cümləyə keçid edə bilər. Ümid edirəm ki, hamının suallarını cavablandıra bildim. Çox sağ olun, mənə xoş oldu. Və ümid edirəm ki, siz də az da olsa bugünkü seminardan informasiya ala bilmisiniz. Gecəniz xeyrə qalsın. Qismət olarsa yenidən görüşərik. Sağ olun. Sağ olun. Təşəkkürlər. Sağ olun.